Sumqayıt şəhərində 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibətilə geniş və təntənəli tədbir təşkil olunub. Sumqayıt Muğam Mərkəzində keçirilən tədbirdə Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, idarə, müəssisə və təşkilatların rəhbərləri, şəhid ailələri, qazilər, təhsil işçiləri, ictimaiyyət nümayəndələri, eləcə də yüzlərlə uşaq iştirak edib. Şəhərin müxtəlif məktəbə qədər təhsil müəssisələrinin və uşaq bağçalarının balaca fidanları öz rəngarəng çıxışları ilə tədbir iştirakçılarına xoş anlar yaşadıblar. Uşaqların ifasında səsləndirilən musiqi nömrələri, xalq və dünya musiqilərindən ibarət kompozisiyalar böyük maraqla qarşılanıb. Vətənə sevgi və bağlılığı özündə əks etdirən çıxışlar tamaşaçıların xüsusi rəğbətini qazanıb. Balacaların Qarabağ, zəfər, dövlətçilik və milli dəyərlər mövzusunda səsləndirdikləri şeirlər alqışlarla qarşılanıb. Uşaqların nümayiş etdirdiyi rəqs nümunələri də tədbirə xüsusi rəng qatıb. Onların sevinç dolu baxışları, səmimi təbəssümləri və yüksək əhval-ruhiyyəsi tədbir iştirakçılarına unudulmaz anlar bəxş edib. Uşaqların xoşbəxt böyüməsi, vətənpərvər, savadlı və sağlam şəxsiyyət kimi formalaşması hər bir cəmiyyətin əsas məqsədlərindən biridir. Bugün Azərbaycan dövləti uşaqların müdafiəsi, onların hüquqlarının təmin olunması və sosial rifahın yüksəldilməsi istiqamətində ardıcıl siyasət həyata keçirir. Sumqayıtda keçirilən 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Gününə həsr olunmuş tədbir uşaqlara göstərilən diqqət və qayğının onların xoşbəxt gələcəyinə verilən önəmin növbəti təzahürü kimi yadda qalıb. Tədbirdə çıxış edən Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov uşaqları 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibətilə səmimi qəlbdən təbrik edib, onlara xoşbəxtlik, firavan həyat, möhkəm can sağlığı, yüksək təhsil və uğurlu gələcək arzulayıb. İcra başçısı bildirib ki, uşaqlar cəmiyyətin ən qiymətli sərvəti, dövlətin və xalqın gələcəyidir. Qeyd olunub ki, Azərbaycan Respublikasında uşaqların hüquqlarının qorunması, onların sağlam mühitdə böyüməsi, hərtərəfli inkişaf etməsi və keyfiyyətli təhsil alması dövlət siyasətinin əsas istiqamətlərindən biridir. Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkədə həyata keçirilən uğurlu sosial siyasət nəticəsində uşaqların rifahının yüksəldilməsi, onların müasir standartlara uyğun təhsil və tərbiyə almaları üçün mühüm layihələr icra olunur. Vurğulanıb ki, 1-ci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə təhsil, səhiyyə və sosial sahələrdə həyata keçirilən layihələr uşaqların inkişafına mühüm töhfələr verir. Çıxış zamanı Sumqayıt şəhərində də uşaqların inkişafı istiqamətində həyata keçirilən işlərdən bəhs olunub. Bayram tədbirində Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov təhsil sahəsində səmərəli fəaliyyəti və ictimai həyatda fəallığı ilə seçilən bir qrup müəllimi fəxri fərmanla təltif edib. Könül Kazımova, Şəmistan Fikrətli, Elbrus İsmailov bugün informasiya proqramı üçün.